Mən çox fəziyarız ki, afaxam nə oldu, barışdınız. Əgər məsələn, dayı sizinlə bir masaya yatırmışdımsa, demək, update-ə də haqqınız var deyə düşünürəm. Heç nə, yəni dediyim kimi də bəzi insanlar ki, biz də onlardan biriyik ki, biz long distance-də hisslərimizi, mən yaxşıyam, mən hisslərimi istəyir long distance yox, kosmosda da olsam ifadə eləməyi bacarıram. Amma o deyil. Yəni ki, long distance-də bəzən bu münasibəti mənic eləmək hər insanın işidir, biz də onu yaxşı bacarmırıq. Amma çox-çox sevinirəm ki, bir-birimizə doğrudan 2 ay verdik, mən 2 ay orada qaldım. Özüm üçün də, bunun özü üçün də bəzi şeyləri bir daha gözdən keçirməsinə, bir-birimizin həyatımızdakı rolu nədir, onu bilməmizə, o mənsiz onun həyatı necədir, onsuz mənim həyatım necədir, bunları bilməmizə doğrudan da çox böyük oldu və göz-gözə gələndə, üz-üzə gələndə, yəni bir-birimizə toxunanda başa düşürsən ki, bəzi şeylər sadəcə ifadə eləmək mümkün deyil, yəni ki, onu sadəcə hiss eləyə bilərsən və bunu göz-göz gələndə bunlar daha çox.